Salam, sabahınız xeyir, hörmətli xanımlar və cənablar. Öncə mən İqtisadi İslahatların Təhlükə Kommunikasiya Mərkəzində, İTÜ Şirkət adından hər birinizə bugünkü gündə bizim də birlikdə olduğumuza görə təşəkkür etmək istəyirəm, dəvətinizi qəbul etdiyinizə görə təşəkkür etmək istəyirəm. Və bugün həqiqətən də Azərbaycan İqtisadi İslahatlarının tarixində yeni bir səhifə açılır. Bu yeni səhifənin əsas mahiyyəti ondan ibarətdir ki, biz Cənab Prezidentin göstərişlərinə uyğun olaraq Azərbaycanda monitoring və qiymətləndirmə institutunun özünü də rəqəmsallaşdırırıq və bu təkcə Azərbaycan üçün yox, həm də ki, dünya üçün tamamilə yeni bir yanaşma, yeni bir trenddir. Çünki Azərbaycanda bildiyiniz kimi elektron hökumət və elektron məhkəmə kimi hakimiyyət qolları artıq tam funksionaldır və getdikcə bu sahədə biz beynəlxalq tərəfdaşlarımızla birlikdə rəqəmsallaşmanı daha da gücləndiririk və bugünkü halda monitoring və qiymətləndirmə institutunun da artıq rəqəmsallaşması və rəqəmsal platformaya keçməsi bu tendensiyanı tamamlayır və beləliklə biz elektron hökumət, elektron məhkəmə və indiki halda elektron monitoring və qiymətləndirmə institutu yaradır ki, hakimiyyətin funksionallıqlarını həyata keçirən bu müxtəlif institutlar sonradan bir-biri ilə inteqrasiya etməklə bütövlükdə bir tam rəqəmsallaşmanın ortaya qoyur və bu Cənab Prezidentin rəhbərliyindən Azərbaycan Respublikasının 4-cü sənaye inqilabının tələblərinə uyğun inkişafını təmin edən çox vacib bir məsələdir. Mən xüsusi olaraq qeyd etmək istəyirəm ki, bugün təqdim ediləcək monitoring.az portalı Azərbaycanda monitoring və qiymətləndirmə institutunu artıq tam rəqəmsal müstəviyyə keçirilir və bunun vacib əhəmiyyəti nədən ibarətdir? Bu vacib əhəmiyyətlə keçmək işləm qabaq yoğun şəkildə bilmək istəyirəm ki, Cənab Prezidentin rəhbərliyi ilə həyata keçirilən iqtisadi islahatların hal-hazırda 3 vacib funksional istiqamətdir. Bunlardan biri bütün yaradılmış bir pəncərə sistemlərini, one-stop shop-ları, non-stop shop-ları, yəni günün 24 saatı, həftənin 7 günün və günün 365 günü onlayn xidmət göstərməsidir. Yəni biz one-stop shop-dan non-stop shop-a keçirik. İkinci yanaşma, reaktiv yanaşmadan, proaktiv yanaşmaya keçirik. Yəni hökumət gözləmir ki, hansısa ona o xidmətlərlə bağlı vəziyyətdə olacaq. Əksinə, o xidmətlərə əvvəzindən qarşılaşdırıb, özü həyata keçirdir. Və üçüncü yanaşma əcar yanaşmadır. Cənab Prezident bunu daha dəqiq Azərbaycan dilində anlatmışdır. İçerik idarəetmə yanaşmasıdır ki, biz işlərimizi 50-60-70% əvvəzindən proqnozlaşdıra bilərik. Amma işin gelişində həqiqətən də çox məsələlər meydana çıxır və biz çevik olaraq reaksiya edilmək üçün artıq çevik də infrastruktura, çevik idarəetmə bazasına malik olmalıyıq və bu artıq üçüncü yanaşmadır, əcar yanaşmaya keçir. Və bütövlükdə bax, bu üç yanaşmanın bizim portal özündə əks etdirilir. Çünki Cənab Prezidentin tapşırdığının strateji yol xəritələri başda olan şəkildən təxminən 20-yə qədər vacib dövlət proqramı hal-hazırda İqtisadi İslahatların Təhlükə Kommunikasiya Mərkəzi tərəfindən monitoring və qiymətləndirilməsi həyata keçirilir. Amma biz monitoring və qiymətləndirmə institutunu yaratmaqla həm də görmüşük ki, bu, belə deyək ki, rəqəmsal olmayanda burada müəyyən indiki dövrlərə, hər halda 5 il bundan qabaq olan bir danışma olmadı. İndiki dövrlərə səsləşməyən müəyyən məqamlar ortaya çıxır və ona görə biz bunu rəqəmsallaşdırdıq. Çünki rəqəmsallaşdırdıqda artıq kommunikasiyanın məsafəsi qısalır. Yəni, istənilən bununla hansı ki, onu monitoring və qiymətləndirməsi həyata keçirir. Bizim qurum, İqtisadi İslahatların Təhlükə Kommunikasiya Mərkəzi arasında kommunikasiya məsafəsi azalır. Yəni, İstənilən vaxtda günün 24 saatlərin 7 gün ərzində bizə müraciət etmək imkanı var. İkincisi, burada bir şəffaflıq məsələsi var ki, indi təqdimatda da siz görəcəksiniz ki, bütün monitoring qiymətləndirmə prosesi tam şəffaf və hesabatlı şəkildə aparılır. Yəni, bu şəffaflıq imkan verir ki, nəticələr dərhal ictimaiyyətə açıqlansın və beləliklə, bütün prosesin özü tam şəffaf şəkildə həyata keçirilir. Və istənilən adam, yəni monitoring qiymətləndirmənin metodologiyasına tutmuş, necə aparılacaq bu məsələləri aynı şəkildə görə bilir. Üçüncü vacib məsələ burada inklüzivliyin təmin edilməsidir.
Biz Maytor Üniversitesi'nde İnstitut'u rəqəm savaşlamaq, ama bu həm də inklüziv idi. Çünki bütün stakeholderlər, bütün oyuncular dedik ki, burada istər dövlət olsun, istər qeyri hökumət təşkilatları olsun, parlament üzvləri olsun, hökumət üzvləri olsun, beynəlxalq təşkilatları olsun. Bunlar rahat şəkildə Azərbaycanda Maytor Üniversitesi'nin İnstitut'la bağlı, bu proseslə bağlı fikirlərini, dəyərlərini bildirə bilərlər ki, parlament təqdimatından da siz bu məsələləri bir daha edəcəksiniz. Hesabatlıq burada çox vacib bir məsələdir. Yəni Azərbaycan hökumətinin, yəni Cənab Prezidentin rəhbərliyi ilə apardığı bütün fəaliyyəti açıq şəkildə hesabatın deyil. Yəni post-sovet məkanında isə ikinci elə bir ölkə göstərmək mümkün ki, o özünün əsas dövlət proqramlarını verəcək ki, maliyyə və qiymətləndirməsini açıq şəkildə bəyan etsin, hətta bu rəqəmsal göstəriləri elan etsin. Bu çox nadir hallarda dünyada rast gəlinən haldır. Post-sovet məkanında isə ümumiyyət nazirlərinin az rast gələn olur. Beləliklə, hesabatlıq məsələsi burada təmin olunur ki, bu bütövlükdə hökumətin özünün də bir məsuliyyətini artırır. Eyni zamanda vətəndaş cəmiyyətində bizim biznes dairələrində, özəl sektorda bu məsələlərdə daha yaxından iştirak etməyə imkanı yaradır. Proqnozlaşdırılan bilmək imkanı deyilən bir anlayış var. Bu, xüsusən özəl sektor üçün çox vacibdir. Çünki İndiki halda biz maddi və qiymətləndirmə nəticələrini açmaqla həm də özəl sektora öz gəlirlərini proqnozlaşdıra bilmək imkanı verilir. Yəni hökumətin işləri nə yerdədir, hansı istiqamətlərdə biz fəaliyyət göstəririk. Və bax, bütövlükdə gördüyünüz kimi maddi və qiymətləndirmə institutu bu qədər, belə deyək ki, açıq şəkildə fəaliyyət göstərir və bu Dünya Bankı başlamaq şərtindən beynəlxalq maliyyə təşkilatlarının, beynəlxalq ictimaiyyətin yəni sürdürür. Açıq hökumət və yaxşı qarifət nisbətlə tamamilə uyğun bir yanaşmadır. Biz eyni zamanda kölgə iqtisadiyyatla, korrupsiyayla mübarizədə də monitor və qiymətləndirmə institutu rəqəmsal müstəviyyə keçməsinin vacib əhəmiyyətini qeyd edirlər. Bir funksional məsələlə tədbiq iştirakçılarının yerinə çatdırmaq istəyirəm. Bu da ondan ibarətdir ki, deməli, bizim bundan əvvəl bir azrenking.az portalı təqdim olunmuş. Azrenking.az portalı deməli, biznesimiz və beynəlxalq reytinglər üzrə komissiyası Cənab Prezident tərəfindən yaradılıb və birbaşa biznesimizin və reytinglərin yaxşılaşmasına məşğul olan bir komissiyadır. Baş nazir bir İsmailov tərəfindən rəhbərlidir. Yəni, komissiyanın bir azrenking.az portalı var. Və bu portaldan daha çox deməli, ümumiyyətlə, biznesimiz və beynəlxalq reytinglər üzrə komissiyanın hal-hazırda işçi qruplarla birlikdə 300 nəfərə qədər üzvü var. Bunun 3-2-sinə qədəri beynəlxalq təşkilatlar, özəl sektor, akademiya, konsaltinq şirkətləri və s. qurumlardır. Yəni 3-1-ə qədəri dövlətdir. Yəni yerdə qalan dövlət ilə heç bir bağlı yoxdur. Daha çox qeyri-dövlət sektorunu təmsil edir. Və indiki halda Cənab Prezidentin tapşırığıyla məhz islahatların generasiyası İqtisadi İslahatlar Təhlil və Kommunikasiya Mərkəzinin platformasında məhz azrenking.az platforması üzərindən həyata keçirilir. Digər bir tərəfdən isə biz Monitor və Monitor.az portalı yaratmışıq, rəqəmsal portal, hansı yeni sizə təqdim edəcək. Monitor.az portalında təsəvvür edin ki, ölkənin strateji operatörlərə başlamaq şərtində bütün dövlət proqramlarında qarşıya çıxan bütün çətinliklər, bütün çağırışlar, bütün perspektivlər, bütün məsələlər hamısı təmin olunur, bütün nəticələr bizlərimizdədir. Və burada siz təsəvvür edin ki, çox yaxşı bir tandem var. Yəni, monitorinqdən çıxan nəticələr ötürür azrenkinqlə, azrenkinqlə islahat generasiyası olur. İslahat həyata keçirilən kimi dərhal həmin islahat təzədən monitorinqə başlayır. Və beləliklə, monitorinq və qiymətləndirmə institutu ilə islahat maşını institutu arasında bir funksional əlaqə yaradır və bunu biz müdrik çevrə də deyirlərik ki, ilgisində deyirlərik ki, yaxşı ifadə var, müdrik çevrə adlanır. Bu müdrik çevrə daimi şəkildə, perpetuum mobile kimi daimi şəkildə işləyir və yeni islahat, yeni monitoring, yeni islahat, yeni monitoring bu şəkildə davam edir. Bax, Cənab Prezidentin rəhbərliyi ilə təqdim olunan iqtisadi islahatların böyük uğuru bax bundadır. Bu uğurun sirri bundadır. Və ötən həftə mən də hörmətli millət vəkillərimizə və hörmətli İbrahim Əlmin barədə məlumat verdim təqdim edəndən. Ötən həftə biz Vaşinqtonda Dünya Bankı İbrahim Əlmin Fondunun illik toplantısında çox nadir hallarda Azərbaycan Milliyyəsinin ölkə üçün ayrıca bir təqdimat keçirilmək. Amma bu sualı bizə verdilər ki, səbəb nədir? Necə olur ki, sizdə islahatlar belə sürətlə həyata keçirilir, bütün
reytinglərdə sizin vəziyyətiniz yaxşılaşır və siz geri gəlmişəm, bunu belə bir şəkildə edirsiniz ki, Azərbaycanda heç bir sosial gərginlik, sosial kataklizm olur. Bunun səbəbi nədir? Çünki bütün dünyanın gözünün qabağında Fransada belə deyək, vergilər bir balaca artırılmışdı. Sarı jiletlə hərəkəti nəinki Fransada bütün Avropada olur. Ötən həftə Çinlidə transportda qiymətlərin artırılması bütün Çinlini sosial kataklizmə sürdü. Mən başqa ölkələrin də nümunəsini deyə bilərdim, amma burada dayanıram və onu demək istəyirəm ki, cənab prezidentin yəni siyasətinin fövqündəki insan anlığı Azərbaycan vətəndaşı dayanır və ilki halda bizim də bütün bu işlərimiz cənab prezidentin tapşırmaları əsasında həyata keçirilir və inklüzivlik təmin olunur və bu səbəb, cənab prezidentin siyasətinin uğurlu səbəbi baxımdan həm ölkə sabitdir, sosial rahatlıq var, sosial rifah var, sosial ədalət var. O, bizim tərəfində çox sürətli islahatlar edilmiş. Siz mənə zəhmət olmasa ikinci bir ölkəni göstərin ki, Azərbaycandakı qədər sürətli islahat həyata keçirilsin, amma eyni zamanda da ki, heç bir sosial gərginlik olmasın. Biz deyirik ki, bütün sosial problemlər həll olunur. Söhbət ondan getirir. Dünyanın esərasında sosial problemlər artıq həll olunur. Hərənin özünün səviyyəsində özünün problemlər var. Amma bugün, əgər Azərbaycanda minimum məkandır, MDB məkanını azlıq qabiliyyəti partitmək bir ikincisi, əgər bu Azərbaycanda minimum pensiya, azlıq qabiliyyəti partitmək bir ikincisi, birincisi, əgər bu Azərbaycanda cinli əmsal, hansı ki, sosial ədalətini göstərir, dünyada birincisi, yəni ən yaxşı sosial ədaləti göstərir, əgər bu Azərbaycan inkişaf etməkdə olan ölkələrin arasında inklüzivlik səviyyəsində görür, üçüncüsü və bununla yanaşıqda sürətli islahatlar aparırsa, bu fenomen, kimin necə adlandırmasına nasıl olur da bu fenomen. Və bunun, belə deyək ki, bu fenomenin də müəllifi, mən deyərdim ki, siyasətin iddia etmənin qrasifistir cənab prezidentdir. Yəni, həqiqətən də cənab prezidentin bu istiqamətdə fəaliyyəti fenomenal fəaliyyətdir və nəticələr də göz qabağındadır. Nəticələr göz qabağındadır ki, bugün ki, bizim sizə təqdim etdiyimiz monitoring.az portalı, əslində qalsa bu, belə deyək ki, cənab prezidentin apardığı bir siyasətin balaca bir hissəsində. Amma gördüyünüz kimi, bu portalın azərək qeydindən əlaqəliyi, funksiyonallığı və bunların arasında bir müdürlük çevrənin yaranması hansı nəticələrə ortaya gəlir? Və islahatlar artıq perpetuum mobile, yəni bir islahat maşını şəklində fəaliyyət göstərir və əslində qalsa burada bir təkamül məsələsi var. Çünki bəzən elə olur ki, məsələsini deyir ki, islahat biz aparır, nəinki biz islahat aparır. Çünki proses özü, yəni bir qurulmuş mexanizm özü deyir ki, harada hansı islahata ehtiyac var. Və biz artıq belə deyək ki, cənab prezidentin yaratdığı bu islahat maşını var. Yeri gəlmişdə bu islahat maşını ifadəsində keçən həftə Dünya Bankı və Beynəlxalq Valyuta Fondunun Vaşinqtondakı mərkəzi qərargahını öyrəndi. O bir ekspert, Dünya Bankının ekspertidir. Azərbaycanda islahatlarla bağlı çıxış edəndə belə bir ifadə işləmişdir ki, Azərbaycanda islahat maşını işləyir. Bu həqiqətən də islahat maşınıdır. Özə ki, çox sazlı, çox yaxşı işləyə bir maşındır. Mən fürsətdən istifadə edib, həm də deməli, İBİ şirkətlərin dərin təşəkkürünü bildirməsidir və Bəxtiyar müəllimə dərin təşəkkürünü bildirməsidir. Çünki həqiqətən də İBİ ilə Azərbaycanın əməkdaşlığı uzun illərdir əməkdaşlığıdır və uzun illərdir elə nə qədər varsa, elə bir o qədər də ən azı bizim yeni əsr müqaviləsindən belə 2049 rəqdir, ən az o qədər də davam edəcəkdir. Yeri gəlmişəm, yəqin Bəxtiyar müəllim təsdiq edir ki, bu da çox nadir hallardadır ki, BP kimi böyük şirkətlər, transport şirkətlər bir hökumətlə bu qədər uzun müddətli əməkdaşlıq edir. Bizim, mən siyasi kabinetlik olsun deyə ad çəkmək istəyirəm, amma yaxın ölkələrin uzana getmirəm. Təcrübəsi onu göstərir ki, belə böyük şirkətlər və hökumətlərin həmişə yolları belə deyək ki, rahatlıq olmur, yəni çox çətinliklər olur. Bir dəfə olmuyor ki, BP ilə Azərbaycan hökumətinin arasında dərin bir heç vaxt belə bir şey olur. Ona görə ki, bunun ilk səbəbi ondan ifadə ki, Azərbaycan hökuməti, cənab prezidentin misalında verdiyi bütün vədləri, bütün beynəlxalq ölkələri həmişə sadədir. Və BP də bunu çox yüksək qiymətləndirir. Bugün BP-nin bu, deməli, Azərbaycanda idarə etmənin bir komponenti olaraq, monitoring az platalına sərmayə yatırmasını mən indiki dünya trendi ESG ilə bir trend var, Environment Social Governance. İnvestitiklərini, yəni həm ətraf mühitdə sosial məsələlərə və idarə etməyə sərmayə yatırılması trendinə tamamilə uyğun sayılan və bu BP-nin də çox böyük uğurudur. Mən görə, millət formasında
vermemiş size ama BP'nin de çok büyük yolu her yerinde ki. BP, belə deyək ki, Azərbaycanda islahat maşınından belə bir dəstək verməklə onun rəqəmsallaşması daha da şəffaf, daha hesabatlı, daha inklüziv, daha çevik, daha əzail olmasına bağlı verdiyi dəstək çox dəyərli bir dəstək. Bu həm də BP'nin Beyond Petroleum fəlsəfəsinə tanımlanmalıdır. Çünki biz kağızdan istifadə edəndə, xatırlayıram da bizim əməkdaşlar da xatırlayıram ki, biz ayrıca bu monitorinqlər aparatda çoxu kağızlardan istifadə edirik. İndi kağızdan da istifadə edirik, çünki bu artıq yaşıl iqtisadiyyat nümunəsidir ki, biz tamamilə məsələləri rəqəmsal müstəviyyə keçiririk və yeri gəlmişkən resursları mövqeyli qənaət edəcəyik. Resursların qənaəti də yaşıl iqtisadiyyat mövqeyi nəzərindən tamamilə düzgün yanaşmadır. Vaxtımızı qənaət edəcəyik, çünki dediyim kimi artıq kimsə arasa monitor vaxtı telefonlar aktarmaq, artıq e-mail yazmaq və yaxud da ki, hansısa ki, məktub yazmaq ehtiyacı məsələlər hamısını onlayn sistem üzərindən həyata keçirəcək. Və bizim üçün də xoşdur ki, biz bu işi belə deyək ki, dövlətin vəsaiti hesabına yox, bizim partiyonun hesabına görürük. Dövlət vəsaitində biz qənaət etmiş oluruq və bu da bizim üçün xoş bir məsələdir. Çünki bilirsiniz, İqtisadi İslahatlar Təhlil Komitəsi Mərkəzi publik bir şəxsdir. Və biz publik bir şəxsdir olaraq da biz çalışırıq ki, ümumiyyətlə, dövlət büdcəsinin bu məsələlərlə bağlı çox az müraciət edirik. Ki bu məsələlər daha şəffaf şəkildə, özəl bir kimi şirkətlə birlikdə, hamının gözünün qabağında şəffaf şəkildə, bu ESG investing trendə uyğun olaraq həyata keçirilsin və ölkəyə daha çox fayda gətirilsin. Biz bundan çox məmnunuz, bu əməkdaşlıqdan biz çox məmnunuz. Və mən inanıram ki, cənab prezidentin rəhbərliyi ilə aparılan bu siyasət, o cümlədən iqtisadi islahatlar sayəsində aparılan siyasət öz töhfələrini də çox verəcək. Bu günlərdə bizim bildiyiniz kimi həm kadr, həm struktur islahatlar həyata keçirilir. Yeri gəlmiş amma bu da bayaq qeyd edilmiş olan çevik, daha az resurslarla daha yaxşı nəticələr göstərən hökumətin qurulması, daha şəffaf, daha hesabatlı hökumətin qurulması üçün bugünkü halda qlobal trendlərə, yerli çalışlara, perspektivlərə, təhdidlərə, risklərə zarar verən hökumətin qurulması nöqteyi nəzərindən çox vacibdir. Cənab prezident bu siyasəti uğurla apardı və iddialıdır. Təşəkkür edirəm, sağ olun.